Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyena Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Aziz Müslümanlar, bu güzel fırsattan, böyle bir nimetin, Allah'ın bize indirdiği rahmetin altında istedim sizin hamınıza bir nasihat edin. Dikkat edin bu nasihate. İslam alimlerinden biri deyir ki, eğer sen Allah yanında ne cür değerin olduğun bilmek istiyorsansa, bak gör Allah seni hansı işlerle meşgul edir. Dikkatle buna fikir verin aziz kardeşler. Eğer Allah sana gündelik olarak zikretmeyi müvaffak edirse, bil ki o da seni zikretmek istiyor. Çünkü Allah Subhanahu ve Teala Kur'an-ı Kerim'de diyor ki: "Fezkuruni ezkurkum." Beni zikretseniz ben de sizi zikredeceğim. Eğer Allah Subhanahu Teala sizi namaz kılmakla, Kur'an okumakla meşgul edirse, gündelik olarak siz namazınızı kılır, Kur'an okuyursunuzsa, Allah sizi özüyle arasında olan söhbete davet edir. Hadis var, sahih hadis. Peygamber sallallahu aleyhi ve sellem der ki: "Fatiha suresini okudukta sanki Allah'la danışırsan. Her bir ayeden sonra Allah sana cevap verir." Fatiha suresinin barisinde olan hadise baksanız bunun tesdikini tapacaksınız. Eğer Allah subhanahu teala sana gündelik olarak onun emirlerini yerine getirmeyi, qadağalarından çekinmeyi nasip edirse, yani ona itaat etmeyi nasip edirse, bil ki Allah subhanahu teala seninle dost olmak istiyor. Çünkü kutsi hadiste Allah subhanahu teala deyir ki, kim Allah'ın emirlerini yerine getirirse Allah'a tərəf yaxınlaşır. Allah subhanahu teala deyir ki, mən onu özümə dost qəbul edərəm. Və eğer Allah sənə gündəlik olaraq dua etməyi nəsib edirsə, o duanı səndən qəbul etmək istəyir. Ömər ibn Xattab radiyallahu anh deyir ki, mənim üçün dua etmək əsasdır. Çünki dua etdikdə Allah subhanahu teala duanı qəbul edir. Duanın necə qəbul olunması məni maraqlandırmır. Əsas odur ki, Allah subhanahu teala mənə dua eləməyi nəsib eləsin. İndi qardaşlar, bunun tam əksi. Eğer Allah sənə gündəlik olaraq insanların qeybətini eləməyi nəsib edirsə, ki qeybət edəsən, kimlərlənsə, kimlərin haqqında danışasan, bil ki Allah subhanahu teala sənə alçaltmaq istəyir. Çünki qeybət əhlini Allah taala ucaltmır. Eğer sənə Allah subhanahu teala gündəlik olaraq dünya işləri ilə məşğul edirsə, bil ki öz rəhmətindən səni uzaqlaşdırır. Diqqət edin, bu o demək deyil ha ki, dünya işləri ilə məşğul olmayasınız. Əksinə, Peygamber sallallahu aleyhi ve sellem deyir ki, müminin saadetindendir, hoşbəxtliyindendir ki, geniş evi olsun, rahat miniyi olsun, qonşusu olsun, yemək içməyi olsun, gözəl geyimi olsun. Allah gözəldir və gözəl olanları sevir. Lakin, eğer qəlbin o dünya malına bağlanırsa, bil ki Allah subhanahu aleyhi ve sellem öz rəhmətindən uzaqlaşdırır. O dünyanı qəlbinizə salmayın. Dünyadan, dünyadayken istifadə edin. Qəlbinizə salsaz, vay sizin halınıza. Sonda Allah'tan hamısın. İsteyim budur ki Allah subhanahu teala bize elə gözəl həyat nəsib etsin ki bizim sonluğumuz da gözəl olsun. Və sahabelerin, onlardan sonra gələnlərin gözəl bir duası ilə hamımızın dua edib deyirəm. Allahümme cəl xayra umurina axirahu və xayra əməlinə xavatimahu və xayra əyyəminə yəvminəl qab. Allah'ım bizim ömrümüzün ən gözəl çağını onun sonu et. Əməllərimizin ən xeyirlisini son əməlimiz et və xoş, gözəl günlərimizin ən xeyirlisini sənin huzuruna çıxacağımız gün et. Subhanak Allahumma ve bihamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruka ve atubu ileyk.